Salam, hər vaxtınız xeyir. 35 sınaq test kitabından sınaq 20-nin izahına baxırıq. Burada da deməli mis 2 sulfatın elektrolizindən katodda mis alınır metal pasiv olduğu üçün, qalıq oksigen olduğu üçün O2 və məhulda da sulfat turşusu alınacaq. Və sonra da katodda metal alınır, doğrudur. Məhulda turşu alınır, bu da doğrudur. Oksidləşmə, o elektroliz ümumiyyətlə oksidləşmə reduksiya reaksiyası olur. Fərqi yoxdur nəyin oksidləşmə, nəyin elektrolizi olur olsun, oksidləşmə reduksiya reaksiyası olacaq. İkinci sual. X, Y elementlərin kütlə nisbəti budur. Elementlərin kütlə nisbəti deməli, baxın, X böl Y böl O bərabərdir 10, 13. Üstlərinə bəlkə yazaq. 10, 13, 16. Amma faktiki bu formulda fikir verin. 4 mol oksigen, yəni 64 qram oksigen var. Onda deməli, Y-in də kütləsi, deməli ki, oksigenə görə baxsaq, bizə nisbətdə verilən kütlə 16-dır, amma həqiqi oksigen o formulda var 64 qram. Deməli, Y-ə X-i də tapmaq üçün onları 4 dəfə artıracaq. 13 vur 4 eləyər 52, bu da 40. Və nisbi molekul kütlədə bunların həqiqi qiymətlərinin cəmi 40 plus 64, bu da eləyər 156. D variantı. Sonra, üçüncü sual. Tuzlar verib 2 molu qarışıq, axıra qədər artıq qalan kalium OH-ın mol sayını müəyyən edin. Demək, kalium dihidroortofosfatın ilə, baxın, burada H2 dənədir. 2H, yəni bunun 1 mol ilə 2 mol kalium OH reaksiya girər. H-ların sayına görə. 2 mol varsa 4 mol kalium OH burada reaksiya girər. Sonra kalium H2PO3. Kalium H2PO3-də buradakı 2H bizi allatmasın. Burada 2H-dan yalnız biri əvəz oluna bilər. Çünki bu gəlir fosfit turşusuna. Fosfit turşusu 2 əsaslıdır. Var olan 3 hidrogendən yalnız ikisi metal ilə əvəz oluna bilər. Bu bizə verilən kalium hidrofosfit formulunda da, yəni bu faktiki bu formulda da hidrogenlərdən biri əvəz olunub, biri qalıb. Ona görə bunun 1 molu 1 mol kalium hidroksidən şərtdə 2 mol verdiyi üçün 2 mol daha kalium hidroksidə burada reaksiya girər. Sonuncu da kalium hipofosfitdir. Yenə buradakı 2 bizi çaşdırmamalıdır. Çünki bu gəlib H3PO2-dən. H3PO2 fosfit turşusu 1 əsaslıdır. Bir hidrogen əvəz oluna bilər. Bu kalium OH-la reaksiyaya girə bilməz. Çünki burada olan 2 hidrogenin heç biri əvəz olunan hidrogen deyil. Ümumilikdə burada 2 reaksiyanın cəmində 6 mol kalium hidroksid reaksiya girər. 3 mol da artıq qalar C variantı. Alkil molekuluna karbon atomlarının növləri 1-li, 2-li, 3-lü, 4-lü tolens reaksiya daxil olmur. Alkil molekuluna hibrid örtlər sayını müəyyən edin. Xanım Turayla adını müəyyən edin. Deməli, alkində əvvəlcə üçlünü yazaq. Yazdıq. 2-li 2 dənədir və 3 dənə birli var. Bura 3 qat tolens reaktivi ilə daxil olmursa, deməli bunun 3 qatı kənarda ya ortadadır. Yəni bu alkin olacaq, bu maddə olacaq. Bunun adı da 1, 2, 3, 4, 5. 4 metil pentin 2 olacaq. 4 metil pentin 2. 4 metil pentin 2. Və hibrid orbitalların sayı. Burada olan karbon atomları sadəcə ikisi sp-dir. Hərəsində 2, 4 hibrid orbital. 1, 2, 3, 4 karbon sp3-dür. 4 4-ündə 16. Bu da 20 hibrid orbital və C variantı eləyəcək. Bunu yox. 4 metil pentin 2 dedim. Y variantı. 5-ci sual. Hansı maddənin 1 mol tam hidrogen 2 qram, yəni 1 mol H2 sərf olunur. 1 mol H2 1 pisi olan etilen. Propin olmaz. Metanal. Bəli, 1 pi saxlayır və hidrogenləşərək metil spiritinə çevrilir. Divinil 2 pili. Linol turşusu C17 H31 COH. Bu hidrogenləşəndə C17 H35-ə gəlməlidir. Özünüz belə düşünün. Buna 2 mol hidrogen lazımdır. Olein bəli 33-dür. 33-35-ə gəlməyə 1 mol lazımdır. İzopren deyən də olmaz. Glukozanın da 1 molu 1 molla hidrogenləşərək sorbitə çevrilirdi. Cavab olacaq 1, 3, yox, 6, 8. 1, 3, 6, 8 var. Bəli, var. A variantı. Deməli, hansı maddənin bir molekulunda 1 mol qeyri... Suala baxayım.
bir molekul da heç vaxt bir mol ola bilməz. Gəl bunu düzəldək. Bir molekulda bir qeyri-polyar karbonat. Düzgünü budur. Yoxsa bir molekulda bir mol qeyri-polyar mümkün deyil. Yaxşı, elə bir deyirsən ki, bir molekulda, bir ədəd molekulda 6 tam %2 var, onsuz da 23 rabitə olsun. Bu necə olar? 6 tam %2 var, onsuz 21 nə deməkdir? Külli miqdardır, xeylidir, o çoxlu deməkdir. Ona görə o olmaz. Yəni mol deyilişi səhvdir. İndi baxaq, qeyri-polyar quruluşlarına baxmalıyıq. Məsələn, H2O2-də oksigen bir kovalent qeyri-polyar var, düzdür. Kalsium karbid 3 dənə var, olmaz. C2H2-də asetlendir, 3 dənə qeyri-polyar var, olmaz. C2H4-də etilendir də bu. 2 qeyri-polyar var, görürsüz. 2 qat rabitə, olmaz. C2H6-da olar, alkandır. CH3, bir qeyri-polyar var, olar. Və FS2-də də FSS bir qeyri-polyar var, bu da olar. 1, 5, 6 doğru cavab A variantı olacaq. Sonra 7-ci sual. Deyir, hansı maddələrin molekulunda bütün karbon atomunun sp2-dir? Divinildir, fenoldur, karbonlar hamısı sp. İzoprində xeyr, bir dənə. Bu formul tanımaqda, bunlar deyirəm, hamısını tanıyırsınız. Gliserində sp3-dür bütün karbonlar. Akrilatosda bütün karbonlar sp2-dir. Propanalda aldehid hissədə olan karbon sp2, qalan karbonlar sp3-dür, olmaz. Cavab 1, 2, 5 olacaq. Ya variant. Bu reaksiyada deyil, 1 və 2-ci reaksiyalar gedir. Yəni natrium OH H3PO4-dən alınan duzun həm ortofosfatla, həm də kalium hidroksidlə reaksiya gedirsə, natrium OH H3PO4 arasında 3 cür duz alına bilər. Natrium OH-ın molundan asılı olaraq. Biz bunun qaydalarını necə öyrənmişdik? Öyrənmişdik ki, H3PO4 ilə o zaman reaksiya girər ki, eyni qalıqlıdırlar da, eyni qalıqlıdırlar. Turşu və duzdakı qalığın arasında ən az 2H fərqi olsun. Ən az. Ona görə də bu olmaz. Bu dihidroortofosfat ortofosfatına girməz. Kalium OH ilə o zaman reaksiya girər ki, və ya natrium OH ilə qalıqda H olsun. Yəni OH buradan gəlib H-ı çıxara bilsin. Ona görə də natrium 3PO4 kalium OH ilə girməz. Bu olacaq natrium 2HPO4. Yəni X natrium 2HPO4-dür. 40 qram natrium OH-dan neçə qram X maddəsi alınır? İndi natrium 2HPO4-ü almaq üçün 2 mol natrium OH lazımdır. Yəni 80 qramından bunun 1 molu alınır. Bəs 40 qramından bunun neçə mol alınır? X bərabərdir 0,5 mol. Natrium 2HPO4 alınır. Bunu qramla soruşur. Natrium 2HPO4-ün tapıb yarısını götürəcəm də. Bu da eləyər 46 üstə 96. 142. 0,5 mol olduğu üçün 2'ye bölək. 71 qram A variantı. 9. X və Y saf maddənin suda həll olmasının temperaturuna asılı qrafiki verilmişdir. Qrafik əsasında aşağıdakıdan hansı doğrudur? X bəlkə Y qaz ola bilər. Biz bilirdik ki, temperatur artdıqda qazların suda həll olması azalır, duzların, əksər duzların həll olması artır. Yəni əksər deyirəm, ola bilər ki, elə duz olsun ki, artmasın, əksər azalsın. Ona görə də ola bilər sözlərini görəcəksiniz burada. Baxın, X bərk, bunu bərk yazaq və ya duz. Duz demək daha rahat, yaxşı olar. X bərk Y qaz ola bilər, bəli. X-in suda həll olması endotermik, bəli. X-in həll olması endotermikdir ki, temperatur artanda onun həll olması artır. Y-in də suda həll olması eksotermikdir ki, temperatur artanda onun həll olması azalır. Bu düzdür. X bu səhv olacaq. X-in suda həll olması bu səhv olacaq. Y-in doymuş məhlulu. Deməli, Y-in doymuş məhlulunu soydularsa doymamış məhlul alınır. Y-in doymuş məhlulunda qazdır da az. Əgər, baxın, bu tip sualları necə eləməlisiniz? Məsələn, deyir ki, Y-in doymuş məhlulu. Temperatur azaldılarsa deyir. Temperatur azaldılanda bu Y-in həll olması artır yoxsa azalır? Qazdır. Temperatur azalanda soyuqda qazlar daha yaxşı həll olur. Temperatur azaldıqda həll olması artır. Deməli, bunun doymuş məhlulu
doymamış olacaq. Doymuş məhlul doymamış olacaq. Fikrimi bir də belə izah edeyim. Məsələn, fərz eləyin ki, 100 qram suda Y 20 dərəcədə 10 qram əlli olur. 100 qram suda Y 5 dərəcədə 15 qram əlli olur. Fərz eləyək. İndi, mən də götürüb 20 dərəcədə 100 qram suda 10 qram Y həll eləmişəm və doymuş məhlul almışam. Və bu məhlulun temperaturunu soyutmuşam, 5 dərəcəyə gətirmişəm. Bu artıq olacaq doymamış. Niyə? Çünki 5 dərəcədə Y-in doymuş olması üçün 100 qram suda 15 qram həll olması lazımdır. Amma mən 10 qram həll eləmişəmsə, deməli artıq bu doymuşluq üçün yetərli deyil. Ona görə də Y-in doymuş məhlul soyudularsa, doymamış məhlul alına bilər. Bu fikir doğrudur. 1, 2, 5. B variantı doğru cavab olacaq. Rəngi fərqli seçək ki, bu hara getdi bu? Niyə bu itdi bu? Hə. Sonra 10-cu sual. Hansı ifadələr doğrudur? 26 qısa. Biz necə öyrənmişdik? 26-ya görə demişdik yazın. F26. 4S üstü 2. 3D-ni birinci yazım nə olacaq? 3D 0. 4S 2. 3D 6-ya bağışlayın. 3D 6. Və əgər bu 3 elektron verib 3 müsbətdirsə, ikisi həmişə ilk öncə xarici S-dən 4S-dən verir. 2 elektron verdi, oldu 0. Amma 3 müsbətli 3 elektron vermək üçün bir dənə də D-dən verəcək. Yəni bu formul doğrudur. F-xlorun 2 əmələ gəlmə dəmir atomu yalnız S orbitalındakı elektronla iştirak edir. Bəli, burada çünki dəmir müsbət 2-dir və 4S-dəki 2 dənəni də versə müsbət 2 olur, kifayət eləyir. Əmələ gəlməsə dəmir atomu yalnız D xeyr. Dəmir xlorürdə bu müsbət 3-dür. Müsbət 3-də də görürsünüz S-dən 2 dənə, D-dən 1 dənə çıxdı. Bu səhvdir. Bu ion qısa elektron formulu bu şəkildə deyil. Birinci şəkildə dedik. Dəmir xlor birləşməsi əmələ gəlməsə dəmir atomu yalnız S və D orbitalındakı elektronla iştirak edir. Yalnız yazmağın nə mənası var burada? S və D orbitalındakı, bəli də bu doğrudur. Bu doğrudur. 1, 2, 5 A variantı. Sonra 11-ci sual. Dövr sistem cədvəlinin kiçik dövrlərinə ibarət bir hissəsi verilmişdir. Y elementi birləşmələrdə yalnız mənfi 1 göstərsə, deməli bura 7 adı. Onda bura 6, 5, bura 2 adı. Bura ikinci dövrsə, bura üçüncü dövrdür. Bəli, bu da, hə. Z magnezyumdur bir sözlə. Y flordur. X da xlordur. Deməli Z X2OM. Z nə oldu? Magnezyum X2 xlor 2OM. Molekulda 10 mol kovalent rabitə var. Burada kovalent rabitə. Xlorun valentinə bərabərdir. Bir növ oksiləşmə dərəcəsinə bərabərdir. Yəni xlorun oksiləşmə dərəcəsi neçədir ki, 2-ni həmin o X deyək. 2x bərabərdir 10, x bərabərdir 5. Deməli, bura müsbət 5-dir. X ilə istəyir də xlor, müsbət 5 olacaq. Qutardı getdi. Amma bunu başqa necə eləyə bilərdi? Bir dənə baxaq. Magnezyum demirəm heç. Tamam. Z X2OM. Oksigen valentin vururduq indeksə ümumi rabitə. 2M ümumi rabitə var. 2M ümumi rabitədə metalın indeksin valentinə vururduq. Metal da 2-ci qrupda yerləşdiyi üçün 2 valentli olacaq. 2 mol ion rabitə çıxırdıq. Bərabər edirdi 10 mol kovalent rabitə. Bu da eləyəcək. Bu tərəfə keçsə 2M bərabərdir 12. M bərabərdir 6. Düz hesabladım da. Bəli. Deməli bu Z X2O3 imiş. Z müsbət 2. Bura mənfi 3. Niyə 6 yazmaqla 3 yazıram? Bura mənfi 2. 6 için 12. 12-dən 2 çıxdıq. 2 çıxdıq. 10. 10 da 2 olduq. Müsbət 5. Belə də tapa bilərik. 12. Qızdırılan maddələr, bərk maddənin kütlələrinin azalması, məhsulun çıxımı, bərk maddənin 2 mol miqdarı və biz bilirik ki, kalsium karbonat, ümumiyyətlə karbonat parçalanmalarında bərk maddənin kütlə azalması ayrılan karbon dioksidə görə olacaq. Demək, bərk maddənin kütlə azalması burada x qram olub. İkinci reaksiyada bir məhsul vardı, onu tapaq. Sonra birinci reaksiyada yerinə qoyaq, hesablamamızı tamamlayaq. 2 A mol
50% çıxımla, çıxımı bura qoyurduq 50% ilə. Kütlə azalması olub 44 qram, 44 üstünə yazdı. 44 qram. Bura moldur da, bəli. 1 moldan da, 1 mola görə də karbon dioksidin mR-də 44-dür. Buradan X-i tapsaq, getdi. Yəni A-nı tapsaq deməliydim. A bərabərdir 1. A bərabərdir 1. A-nın bir qiyməti ilə bura qoysaq, deməli 1 moldan 25% çıxımla neçə qram karbon dioksid alınır, onu tapacaq. 1 moldur. 1 moldan 44. X hesablamalıyım. 44 vurulsun 0,25, yəni 11 olacaq A variantı. 200 litr oksigen ozonator cihazından keçirildi və 180 litr oksigen ozon qarışıq alındı. Oksigen qazının neçə faizi ozona çevrilmişdir? O2-dən O3-ə gəlmişik. Bu 3-dür, bu da 2-dir. Normalda 3 litr oksigen sərf olunub 2 litr ozon alındıqda 1 litr azalma olur. Şərtə görə nə qədər azalma olur? 200-dən 180-ə 20 litr azalma olur. 20 litr azalma olsa neçə litr oksigen reaksiyaya girib? X bərabərdə 60 litr. Neçə faizi? Yəni 60 200-ün neçə faizidir? Onu tapacağıq. 60 litr çevrilib 200 litrin içindən. Bu da eləyir 30 mu eləyir? 30%. Bəli. A variantı. Sonra 14. 3 metil buten bir molekulunda neçə sigma rabitə SP3 SP3 örtümü. Yəni karbon sigma. 1 2 3 4. Buten 1 3 metil. Bu hissəni kəsin atın. Baxın burada. Buranı atın. Niyə? Kəsin atın. Kəsib atmaya da bilərsiniz. Necə baxmaq lazım olduğunu demək istəyirəm. Bu SP2 karbondur. SP2 karbondur. SP3 SP3 1 2 dənə B variantı. Sonra 20 qram bu və bu qarışığın hidrogen pentan hidrogenləşməz qarışıq aldehidi hidrogenləşir. Və qarışıq aldehidin də hidrogenləşməsi HCHO 1-in 1-ə gedir metil spirtanı. Fikir verin, 20 qram qarışıq olub 20,4 qram. Yəni 0,4 qram artım olub. Bu da birləşmə reaksiyasına girən hidrogen deməkdir. Yəni 0,4 qram hidrogen reaksiyaya girib. Onda x qram metanalına girər, yəni qarışıq aldehidinə girər. 2 qram da 30 qram. X da bərabər olacaq 6 qram. Deməli o 20 qramın içində 6 qram qarışıq aldehidi var. Onda 14 qram da pentan var. Pentanın kütlə payı da 14 bölü 20 vur 100. 70%. 16. KH bu qədər olan 240 ml doymuş məhlulda həll olan maddənin kütlə payını hesabla. Bilirsiniz, əgər bir məhlulun, bir maddənin KH-ını veribsə və ona aid bir məhlul veribsə, orada biz götürüb məhlulu nə olduğunu hesablamağımız absurddur, yersizdir. KH-a görə sadəcə olaraq burada suda məhlul deməsi daha düzgün olardı. Suda məhlul. KH-ın qiymətinə görə omega hesablayacaq. KH bölünsün 1000 plus KH vurulsun 100. Yəni, bir maddənin verilən KH qiyməti onun bütün həmin temperaturdakı bütün doymuş məhlulları üçün keçərlidir. Və onun bütün doymuş məhlulları da elə KH-ın qiymətinə uyğun olan omegaya sahib olacaqlar. Yəni burada mən 500 bölünsün 1500 yazıb vur 100 yazsam, bununla bu gəlir 1 3 düz hesabladım 1 3 100'ü də 100 bölü 3 eləyir axı 50 1500 bununla bu 1500 deyə bu 150 deyil. Yox 150 olsaydı elə bu olardı. Deyildi hesab. Baxaq buna. Bu vergül KH bölünsün qram bölü litr olan 240 milli bu qədər. Bunun kütlə payı
Hə, kütlə payını faizlə demirəm, 100-ə vurmayacağam. Baxın. Görürsüz, diqqət lazımdır. Burada bəli 1/3 qalacaq. Cavab elə 1/3 eləyəcək A variantı. Bəs biz bunu fərqli necə eləyərdik? Fərqli eləməyin yolunu da göstərim. 240 milli doymuş məhlulun sıxlığı budursa, biz bunu buna vuraraq məhlulun kütləsini taparıq. Məhlul olar 240 vurursun 2,5. Bu da eləyər 240 vurursun 2,5 eləyər 600 qram məhlul. İndi KH 1500-dürsə, o demək ki 500 qram duz həll olan 1000 qram suda həll olaraq ən çoxu 500 qram duz həmin temperaturda 1000 qram suda həll olaraq 1500 qram doymuş məhlul yaradar. Bəs bu maddənin 600 qram doymuş məhlulunda nə qədər duz və ya nə qədər su var? Duzu tapsaq kifayətdir deyə düşünürəm. Çünki bizə duz lazımdır. Kütlə payını hesablamaq üçün su hissəsini götürürəm. Baxın, burada bir tənasüb quracağım. Bununla bu eləyəcək 3. 600-ü 3-ə bölsəm 200. Deməli 600 qram doymuş məhlul tapmışdım. Onun 200 qramı duzdur. Onda omega da bərabər olar 200 böl 600. Bu da 1/3 eləyəcək. Amma ən rahatı KH-a görə baxmaq idi və burada faizlə vermədiyinə də diqqət eləyirik. 17-ci sualda deyir X maddəsi üçün doğru olan ifadəni müəyyən edin. X maddəsi propindir, hidratlaşanda keton verəcək, aseton verəcək. Molekula OH qrupu var, xeyr yoxdur. Molekula karbonil qrupu var, bəli bu karbonil qrupudur var. Mis-OH2 reaksiya daxil olmur. Mis-OH2-nə reaksiya ketonlar girmirdi, aldehidlər girirdi, bu doğrudur. Molekula aldehid qrupu yoxdur. 2-3 B variantı. 18. Bu izomerdir. Bəli, bununla bu izomerdir. İkinci maddənin oksidaşmasına 2 metil propanal alınarsa. Bunun oksidaşmasına 2 metil propanal. 2 metil propanal baxın budur. Görürsünüz. Baxın bu CH2OH hissə görürsünüz. Bu gəlib bura çevriləcək. Deməli bizim R2 radikalımız bu imiş. İzopropil imiş. Və R2 radikalımız izopropildirsə, deməli bizim spirtimiz, bu ikinci spirtimizin formulu olub. Bunu bir yəni düzəldim. Bu şəkil. Yazmaq üçün. Bu şəkildir. Bu spirtimiz budur. Və deyirsə ki, izomerdirlər. Deməli, 2 karbon burada varsa, mənim spirtimdə 1, 2, 3, 4 karbon varsa, sadə efrimdə 4 karbon olmalıdır. R1 radikalı etildir. Etil və izopropil radikalın birləşməsindən nisbi molekul kütlə istəyir də. Yəni 2 və 3 karbon C5H12 alınır. C5H12-də 14 plus 2, 14 vursun 5 plus 2, 72 variant. Stearin turşusu, olein turşusu, C15, stearin. C17, H35, COH. Bu da C17, H33, COH. Karbon atomların sayı eynidir. Fərqli olanı istəyir. Hidrogen atom sayı fərqlidir. Karbon atomunun sp3 hibrid orbitallarının sayı fərqli olacaq. Niyə görə? Çünki stearində COH istisna 17 karbon hamısı sp3'dür. Amma oleində COH da sp2'dir. Həmçinin 17 karbondan daha ikisi orada sp2'dir. 9 və 10-cu karbonlar. 10-cu karbonlar ise sp2 2 qat rabitə var. Onlar da sp2 karbonlardır. Yəni stearin molekulunda cəmi 15 karbon sp3 vəziyyətdədir. Bu fərqlidir. Oksigen atomlarının sayı gördüyümüz kimi eynidir. Bir əsaslı olması bu da eynilikdir. Fərqli 2-3 C variant. 20-ci suala baxırıq. Siz də özünüz üçün oxuyun. Tolon kalimpermanqanın oksidaşmasından alınır benzoid turşusu. Benzoid turşusunda sadəcə nüvədəki karbonlar və onlara birləşən H-lar sp2s vəziyyətindədir. Yəni sp2s sigma. Elektron bulutmanın örtülməsinə məncə sigma mol sayı 1 molunda olan yəqin istəyir də 5 demə, 5 mol. 21. Bu qədər alınan məhluldan siyonlar olar. Bəli. Deməli
Mollarını tapaq. Bunun həcmi, natrium sulfat məhlulunun həcmi 0,2 litrdir. Qatlığı da 1 molyardır. 0,2-ni 1-ə vurduq, 0,2 mol. 0,2 mol natrium 2SO4 məhlulunda 0,4 mol natrium müsbət var. 0,4 molda SO4 ikməli var. Bu iyonları ayrı-ayrı yazıram ki, mollarını görə bilək. Bu 0,125 litrdir. Bu da 1,2 molyardır. Bir-birinə vursaq. Bu da eləyər 0,3 barium nitrat, 0,3 mol barium nitrat. Bu da eləyər 0,3 mol barium 2 müsbət. Bir də 0,6 mol NO3. Burada çöküntü natriumdan nitrat çökmədiyi üçün bunlar %100 olacaqlar. Yəni bunlar mütləq olacaq. Çökən iyonlar bariumdan sulfatdır. Bunlar da mola-mol çökür. Fikir verin, bariumun molu azdır. Tam bitəcək, tam sərf olunacaq. Sulfat çoxdur. Sulfatın 0,4-dən 0,3-ə reaksiya girəcək, 0,1-ə artıq qalacaq. Artıq qalanda məhlulda qalacaq. Ona görə natrium SO4 və NO3 məhlulda olacaq. Bir dəqiqə. Hər yerdə barium alınan iyonlar olar. Yəni mol səhv hesabladım ki 0,25 0,25 0,3 elədi. Bayağı sulfatı səhv yazmışam. Fikir verin. 0,2 eləməlidir bu. Yəni eyni məntiqdir. Hesablamam sadəcə səhvdir. Barium artıq bu dəfə sulfat yəni az olmuş olacaq. Barium olacaq. Sulfat fikir verin 0,2 moldur, 0,2 mol. Barium isə 0,3 moldur. Yəni barium molu çoxdur. Çox olan artıq qalar, məhlulda qalar. Natrium barium nitrat, natrium barium nitrat, natrium barium nitrat B variantı. 22-ci sual. Burada X mis2 sulfatdır. Bu natrium hidroksidlə MiSOH2 və natrium 2SO4 ilə MiSOH2 alınır. Burada da barium xlor2 MiSOH2 ilə girməz. Suda əl olmayan əsas duzla girməz. Amma bu iki duz bir-birindən girər. Çünki barium sulfat çöküntüsü və natrium xlorid alınır. Çöküntü alındıqca reaksiya gedər. 1. X oldu mis2 sulfat, Y oldu natrium sulfat, Z oldu barium sulfat. Turş mühitə malik deyirlər. Natrium sulfat, barium sulfat olmaz. Y suda məhlul neytral mühitə malikdir. Bəli, doğrudur. Z katyona görə hidroliz edir. Z katyona bir dəqiqə. Z bəlkə natrium xloriddir. Amma fərqi yoxdur. Barium sulfat da olsa, natrium xlorid da olsa hidroliz eləmir. X-in hidrolizinə əsasi duz alınır. Hanı X? X-in hidrolizinə əsasi duz alınacaq. Çünki bunun zəif əsasdan əmələ gəlir. Mis2 sulfat hidroliz etdikdə birinci mərhələdə MiSOH2SO4 və H2SO4 yaranır ki, hidrolizinə əsasi duz yarandığını bildik. Bəs bunu biz necə bilərik? Necə bilərsiniz? Baxın, bunun zəif əsasdan əmələ gəlir. Yəni katyona görə hidroliz eləyəcək və bu əmələ gəldiyi əsasda MiSOH2-dir. Bu MiSOH2-yə gəlmək üçün bir MiSOH müsbət mərhələsini keçməlidir. Ona görə bu MiSOH deyə bir katyon var olan bir duz yaradacaq. Burada da turşu qalımız SO4-dür deyə 2 mənfi. Bura 2 gələcək və belə bir duz yaranacaq. Bu düzdür. Y-in hidrolizdən turş duz alınır. Hani Y? Xeyr, bu natrium sulfat hidroliz etmir. Doğrular isə 2 və 4 oldu. 2 və 4 mən tapdım. Bir də Z katyona görə xeyr. Y-in hidrolizdən turş duz alınır. Bu səhvdir. X-in suda turş mühitə malikdir. Cavab yalnız 2 və 4 daxil. Mən yəni neysə səhv görürəm. X-in suda məhlulu turş. X turşdur da elə, bəli. Mən nə başa düşürəm, onu bilmirəm heç. Bəli, turş mühitdir də burada. Fikir verin, turşuda yaranır. Yəni qüvvətli turşudan yaranır. 1, 2, 4. Desən çox yorğunçuluqdur. 23-cü sual. 200 ml X molyar natrium xlorid məhlulundan 50 ml bu qaba tökülüb. Baxın, 200 ml X molyar natrium xlorid məhlulundan. Elə sualı oxumamışam, sadəcə burada bir şey izah eləmək istəyirəm. Siz buradan 1 ml də götürsəz, 5 ml də götürsəz, 200 ml-nin hamısını da götürsəz, bu həmişə X molyar olacaq. Yaxşımı? Həmişə X molyar olacaq. Fərqi yoxdur, neçə milli götürürsünüz. Yəni biz bura 50 milli ki götürmüşük. Bu 50 milli X molyar natrium sulfatdır. Və bura götürüb 500 milli deyir 50 milli 500
Bunu bir dəfə izah eləmişəm. Sonra 500 milli xəttinə qədər saf su əlavə edildi. 500 milliyə qədər saf su əlavə eləsə, artıq biz bunu durlaşdırırıq. X molyar qalmayacaq. Molyarlığı azalacaq. Yəni X daha böyükmüş. Onda S1 V1 bərabərdir S10 V10 deyirik. S1 nə idi? X vurulsun V1 o dediyi 50 mil, 50 litrə gətirmədən eləməyəm. Bərabərdir S10 olub nə oldu? Vurulsun V10 da 500 milli. Bundan bu getsə 10, X da bərabərdir 4 molyar A variantı. Deməli 24-cü sual deyir, hansı reaksiyalarda alınan üstü maddədə birinci karbon atomunun oksidaşmə dərəcəsi -1-dir. Birinci karbon oksidaşmə dərəcəsi -1. Bəli, baxaq da. Burada CH3, CH2 xlor alınır. Xlor müsbət 1, H -1, bu müsbət 1 olacaq. Müsbət 1 olmadı. Burada heç olmaz. Yəni kənar karbonlar -3'dür, orta karbon -2'dir. Sonra burada da heç olmaz deyə düşünürəm. Birinci karbon bəli CH3, CH xlor, CH3 alınır. -3, 0, -3. 1, 2, 3 cavabları gedib. 1, 2, 3, 1, 2, cavab 4, 5, 6 olacaq. İndi görək necə olacaq. T böyüdü 40 dərəcədirsə, iki qat rabitədən hər ikisi qırılır. Hidrogen və xlor uc karbonlara gedir. Alınır CH3. İki qat ortaya gəlir. CH2 xlor. İndi burada CH2 xlor. Xlor -1, müsbət 1. Bu da -1 olacaq. Bir dəqiqə, mən birinci səhv tapmışam. -1, müsbət 1, -1 olacaq. 1 olacaq. 1 var. Mən biri səhv niyə götürmüşəm? Hidrogeni götürüb mənfi qoymuşam, xlora müsbət. Bəli. 1, 4. Sonra burada etilen glikol alınacaq. CH3, CHOH, CH2OH. Kənar karbon müsbət 1, müsbət 1, -2. 2 dənə -2, 2 dənə müsbət. Bu müsbət 1, bu da mənfi. Bu da olacaq. 1, 4, 5. Cavab C olacaq. Bəs niyə 6 olmur? T kiçikdir. 40 dərəcədə iki qat rabitə kənarda qırılır. H xlor kənara birləşir. Markovnikov olur. CH3, CH xlor, CH, 2 qat CH2. Və birinci bir nömrəli karbonda budur, -2'dir. Cavab 1, 4, 5 olacaq. 25-ci sual. Deməli, deyir ki, alüminiumun H2 duru ilə duz X su reaksiyasında oksidaşdırıcı 0,2 molu bu qədər elektron alırsa. Oksidaşdırıcı 0,2 molu 1 mol elektron alırsa, 1 molu 5 mol elektron alır. Oksidaşdırıcı nitratdır, müsbət 5-dən deməli 5 mol elektron alırsa 0'a gəlməlidir. Yəni N2 alınır burada. Bu reaksiyanı alüminium plus HNO3 N2 reduksiya məhsulu N2 olacaq şəkildə yazmalıyıq. Əmsallaşdırmalıyıq. Deməli, alüminium 0-dan müsbət 3'ə gəldi. Azot müsbət 5'dən 0'a gəldi. 3 keçid, 10 keçid, 10 bura, 3 bura, 10 bura. Deməli, 30, o da 6, 36 bura. H da, H başqa yerdə yoxdur, 18 bura. Oksigenləri bir dənə sayım. 36 vur 3, çıxılsın. 90, bəli, düzəldir. Deyir ki, suyun əmsalını müəyyən edin, 18 olacaq, Y variantı. 26-cı sual. Burada nə deyir? Bu prosesdə birinci mərhələnin çıxımı 50%, ikinci mərhələnin çıxımı 75%, üçüncü mərhələnin çıxımı 80%. Bəs biz keçən dərsdə mən belə bir şey dedim, birbaşa mərhələ neçə faizdir, onu tapaq. Faizin taparaq gedirik. Əvvəlcə 50-nin %75'ini tapırıq. Bu olur 75 bölü 2, 37,5%. Sonra 37,5'in 80%'ini tapırıq. Bu da olur 30%. Deməli, H2S-dən H2SO4'ün birbaşa alınması çıxım 30%. 2,4 mol sulfat turşusu almaq üçün deyir, neçə mol H2S lazımdır? X mol, çıxımı da ara qoyurduq, həmişə bura. 30% 0,3. 1'ə də 1. 2,4 bölünsün 0,3. Demək 8 mol götürmək lazım imiş. B variantı. Bəli müəllimlər, ümid edirəm ki, izahlar faydalı olur. İzahlardan anlayırıq. Problem olmur.
Amma nə sualda aydın olmasa, təbii ki, dərsimiz zamanı soruşarsınız. CnH2 plus 1 COH efirləşmə reaksiyasıdır bu. Balacalat alacağım. CnH2 plus 1 CO CnH2 plus 1. Bilmirəm bunu yazmaq lazım idi yoxsa yox, mən yazdım. Deməli, nə verir? Molyar kütləsi bunun N, bu M, bu N plus 56, suda 18. Biz bilirik ki, maddə kütləsinin saxlanması qanunu var. N'lər getsə M olacaq. 56 üstə 18. Deməli, turşunun molyar kütləsi 74 imiş. Yəni 74 də deməli 3 karbonu C2H5COH-dır. Propion turşusu 74 edir. Turşu molekulunda karbon atomları rabitənin yaranmasında işləyən hibrid karbon hibrid orbitalları. Buradakı radikaldakı karbonlar sp3-dür, 8 hibrid orbital. Karbondakı karbon sp2-dir, 3 hibrid orbital, 11 hibrid orbital C variantı olacaq. 28. Açıq quruluşlu glukoza, açıq quruluşlu frukt molekulunda 3 ədəd asimetrik karbon var fruktozada. Ümumi olan deyir, bu olmadı. MiSO-H2 ilə qələmliklə reaksiya. MiSO-H2 ilə hər ikisi reaksiyaya girər və parlaq göy rəng verər. Yəni bu hər ikisinə oxşardır. Monosaxarid hər ikisi, gümüş bloksi bu aldehida xasdır, yəni glukozaya. H2 ilə sorbit hər ikisi. Polikondensləşməsindən nişasta yalnız glukozadır. 2, 3, 5 A variantı. Demək, 29-cu sual. Makromolekula karbon sayını müəyyən edin. Demək, lafsan sp2. Lafsan bilirik ki, CO benzol CO, O CH2, CH2O'dur. Yəni sp2 karbonlar bu və buradakı, yəni 8 karbon sp2-dir. 8 karbon sp2-dir, 8 vururuq 3-ə. Onu da vururuq 2000-ə. Bu neçə edirsə 24-48.000 A variantı. Burada nə deyir? Deyir, yağın 2 molun yanmasından alınan karbon qazı. 2 molun almasından bu qədər karbon qazı alınırsa, 1 molundan 57 mol karbon qazı, 51 mol da su alınır. 2 dəfə azaltdıq da. Və eyni sayda karbon müxtəlif, eyni sayda karbon var. Karbon atomunun sp2 trigliseridin molekulundakı karbon atomunun sp2 tam hidrogen, sərf olunan hidrogen mol sayını müəyyən edin. Bəli, indi yağın ümumi strukturunu qurmağa çalışaq. Yağ budur. Bunun yanmasına 57 mol CO2 və 51 mol dedik su alınıbsa, bunun strukturunu təyin eləməyə çalışaq. Deməli, 57 karbonun R tapmağa çalışırıq da. R-də neçə karbon var? R-in karbon sayını tapmağa çalışırıq. Deməli, 1, 2, 3, 4, 5, 6, 57-dən 6 çıxıb 3-ə bölsək, bir dənə R-də olacaq. 57 çıx 6 böl 3, 17. Deməli, R 17 karbon saxlayır. Yəni, C17 H nə bilim neçə olacaq. İndi R-in H sayını tapmağa çalışırıq. 102 karbon H var burada. Bunun 5-ini çıxsaq, bölsək 3-ə. İndi məsələ nədir? Bu 3-ə bölünmür. 32 tam nə alınır? Bu da təbiidir. Çünki R-lər eyni qalıqlar deyil. Sadəcə mən nə bilirəm? Bilirəm ki, 3 R-də cəmi 102-dən 5 çıxanda 97 hidrogen var. Bunun trigliserid molekulunda karbon atomlarının sp2 hibrid orbitallarının sayı ilə tam hidrogenləşməsində sərf olunur. Əvvəlcə yerə hidrogeni tapalım. Tam hidrogenləşməsində sərf olan hidrogeni tapalım. Əslində, bu birincisini də tapa bilərəm. Məntiq nədir? Əgər bu R radikalı doymuş qalı 17-yə uyğun doymuş olsaydı, bu 35 olardı. Və 3 dənə R 35 neçə hidrogen eləyir? 105 hidrogen. Amma faktiki burada nə qədər hidrogen var? 97. 105 H olmalıdır. Amma 97 hidrogen var. Deməli 105 çıxılsın 97.
8H, yəni 4 mol H2 lazımdır ki, bunu tam doymuş hala gətirək. 4 mol H2 lazımdır. Bəs bunda sp2 hibrid orbitalların sayını necə təyin edəcəm? sp2 hibrid orbitalları. Bunu müxtəlif formada təyin edə bilərəm. Məsələn, deyək ki, baxın, belə bir şey fikirləşim. Burada karbonlar, bu 3 karbon sp2-dir. 3, 3, 3. 9 dənə hibrid orbital o CO-dakı karbonlarda var. Ola birisi də bu şəkildədir. Bu oksigen bu şəkildə birləşib. Və R-lərdə bəs nə qədər sp2 karbon var? Onu tapmalıyam. Çünki R-lərdə doymamış radikallarım. 97 hidrogenin, 97 hidrogeni. Mən R arasında elə bölüm ki, tam rəqəmlər alım. Məsələn, birinə deyək ki, 35 desəm, 97-ni 3 yerə bölməliyəm. Birinə 35 desəm, 97 çıx 35, qaldı 62. Birinə, məsələn, 33 desəm, bir də qalar 29. Yəni, özüm rastgele şəkildə bu R radikalların bu şəkildə paylaya bilərəm. Yəni, C17H35, C17H33, C17H29 şəkildə. Yəni, bu R radikalları bu şəkildə də deyə bilərəm. Və mən burada radikaldakı karbonların neçəsinin sp2 vəziyyətdə olduğunu tapmalıyım. Birincisi stearin hissədir. Stearin hissədə sp2 karbon olmur. Olein bu 33 yazmalıydım. 35 yazmışım, görürsünüz. Olein hissədə radikalda, bu ayaqda dedim. 2 karbon sp2 vəziyyətdədir radikalda. Bu da 2 karbon sp2 isə 6 hibrid orbital daha eləyir. Plus. Bu linolen hissədə C17H29-da isə C17H29-da radikalda 3 dənə, ya 3 yerdə 2 qat var idi. Linolendə 3 yerdə 2 qat vardı. Yəni bu da 2, 4, 6, 2 qat, 6 sp2 karbon deməkdir. 6 sp2 karbonda 6 vur 3, 18 hibrid orbital deməkdir. Və burada ümumilikdə cəmləsək, 18 üstə 6 üstə 9, bu da eləyər 33 sp2 hibrid orbital. Başqa bəs biz bunu necə eləyə bilərdik? Hidrogen sayı varımızda əlimizdə. Başqa biz bunu necə eləyə bilərdik? Onu da deməyə çalışaq. Baxın, yenə də deyirəm. Burada CO qruplarındakı 3 karbon sp2'dir. Bu da eləyir 3 karbon sp2'dirsə 9 hibrid orbital o CO-ların hesabına gəldi. Bəs R-lərdə nə var? Bir yolunu göstərdim. Bir yolda budur. Hidrogenin doymamışlığına görə tapacağıq. Əgər burada 8 hidrogen, yəni 4 H2 yoxdursa, 4 mol H2 yoxdursa, deməli burada doymamışlığı 4'dür. Yəni 4 dənə pi rabitə var burada. 4 dənə pi rabitə var. 4 pi var. 4 pi var. 4 pi də burada 3 qat rabitə şəklində olmur. Doymamış yağlar, yağ turşularında 2 qat rabitələr şəklində pi rabitələr olur. 2 qat. 4 dənə pi rabitədə, 4 dənə pi rabitədə 8 dənə 8 sp2 karbon deməkdir. Yəni fikirləşin də 4 dənə pi rabitə qoyacaqsınızsa 8 karbonunuz olmalıdır ki, bunlar özdə bir-birindən təşkilatlarla ayrılır. Ya heç lazım deyil. Belə yazacağıq. Bu şəkildə. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə 8 sp2 karbon 8 vurulsun 3'dür. Plus da bu 9. 8 üçün 24 üstə 9. 33 hibrid orbital sp2 hibrid orbital eləyəcək. Bu da başqa bir cür bu sualın həllidir. Yəni sp2 karbonları tapmaq. 31-ci suala baxırıq. Deməli, bu dərəcədə bu qədər bu sulfat məhlul tamam neytron bu qədər məhlul neçə milli lazımdır? Magnezium hidroksid dissosiasiya dərəcəsi 20%-dir. Deməli, 0,2 molyar, 0,2 litr. Bu edir 0,04 mol H2SO4. Sulfatla da magnezium hidroksidin mol reaksiyası 1'in 1'ədir. 1 mola 1 mol. %4 mol sulfata, elə %4 mol da
Nə lazımdır? Maqnezium hidroksid lazımdır. %4 mol maqnezium. Amma bu dissosiasiya edən maqnezium hidroksiddir. Yəni 0,04 mol maqnezium hidroksid dissosiasiya edən maqnezium hidroksiddir. Yəni bu o məhlulda var olan maqnezium hidroksidin neçə nə idi? 20%-dir. Bəs 100% bütün maqnezium hidroksid orada nə qədər var? Bu da 5 dəfə çoxdur. 0,04 vurulsun 5. Deməli 0,2 mol maqnezium hidroksid orada həll olub. Həll olan maqnezium hidroksid 0,2-dir. Dissosiasiya edəni bu idi. 0,4. Qatılıq da %4-dür. V bərabərdir. Molu qatılığa bölürdük. Məhlulun həcmini tapırdıq. Bu da eləyir 5 litr 5000 millilitr Y variantı. Deməli, sonra qrafikə əsasən baş verən reaksiya 2CO plus O2, 2CO2. Deməli, qarışıq 63 moldur, gəlib olub 2 mol. Yəni, 100 istilik ayrılarsa, 1 mol azalma olur. 1 mol ilə bu reaksiya, baxın, 3 moldan 2 mola gəlir, 1 mol azalma olur. Yəni, buradakı şərtlə reaksiya üst-üstə düşür. 136 kilokalori istilik ayrılırsa, yəni bu reaksiya istilik effekti də 136 kilokalori. Yəni, bir doğrudur. Doğru deyirlərsə, karbon qazının əmələ gəlmə istiliyi 68 kilokalori bölü mol. Bunu bu reaksiyada hesablaya bilmərik. Niyə? Deyərsiniz ki, bunu buna bölək tapaq. Xeyr, bu olmaz. Niyə görə olmaz? Ona görə olmaz ki, əmələ gəlmə istiliyi, əgər əmələ gələn mürəkkəb maddə bəsit maddələrdən əmələ gələrsə, istilik effektini bölürdük məhsulun əmsalına. Yoxsa burada onu eləyə bilmərik. Bəs karbon dioksidin burada əmələ gəlmə istiyini biz necə hesablaya bilərik? O zaman gərək bizdə CO-nun əmələ gəlmə istiyi olar ki, istilik effekti bərabərdir. Məhsulun əmələ gəlmə istiliyi çıxılsın, ilkin əmələ gəlmə istiliyi, bu düsturu tətbiq eləyək. CO-nun əmələ gəlmə istiyini verməyim. Yəni hesablaya bilmərəm. Bilmirəm, bu olar, olmaz. Yəni bu dəqiq deyil. Ola da bilər, olmaya da bilər. Bunu belə bu şəkildə doğru deyil demək düz deyil bəlkə də. Yəni doğru deyil kimi də götürmək düz deyil. Niyə görə? Karbon qazının əmələ gəlmə istiliyi mütləq, yəni elə cavab verməli idi ki, sanki bu düz deyir. Biz də deyəcəyik ki, doğru deyil. Hesablamadan bilmək olmaz. Hesablaya da bilmirəm. CO-nun əmələ gəlmə istiliyi yoxum. Hər halda səhv götürək. Reaksiya istilik effekti bu qədərdir, səhvdir. CO-nun əmələ gəlmə, bu səhv idi də, bir dəqiqə. Bu doğrudur. Qoy doğrulara plus qoyum, çaşdırmayım özümü. Bu səhvdir. Bu da səhvdir. CO-nun yanma istiliyini hesablaya bilərəm. Bölürəm ilkin maddənin əmsalını. Yanma istiliyini də bölmək üçün bəsit və ya mürəkkəb olması lazım deyil. Yanan maddənin bir moluna görədir. İstər bəsit yansın, istər mürəkkəb yansın. 136-nı da 2-yə bölsəm, və 68-i aram, bu doğrudur. Karbon qazının parçalanma istiliyi parçalanma bunun əksidir. Parçalanma istiliyi müsbət 68 olmaz. Mənfi 68 olar. Bu da yanlışdır. Doğru deyirlər. 2, 3, 5. Cavab Y variantı olar. Qapalı qabda müxtəlif mol miqdarlar N2 plus 3H2, 2NH3 verib. Deməli, qapalı müxtəlif mol A, B. Biri tam sərf olunan qədər reaksiyada alınan qaz qarşılığında 1 molunun kütləsi 25-25 qram da ilkin qazın hidrogen nisbi sıxlığına hesablanır. Bir dəqiqə, müxtəlif mol miqdarda verib. N2 və H2 tam sərf olunan. Baxın, burada məsələ nədir? Mən sizə deyim. Son qarışıqda NH3 dəqiq var. Bu var. 1 molunun kütləsi 25-25 o deməkdir ki, M orta 25 tam %25'dir. Yaxşı mı? Bəli. İndi burada. Bəs bu qazlardan hansı artıq qalıb? Əgər bu qazlardan hidrogen artıq qalsa, amonyakın
MR 17'dir, hidrogen 2'dir. Bu qaz qarışığının M ortası heç vaxt 25-25 ola bilməz. Çünki M orta qarışan qazların MR'ləri arasında qiymət almalıdır. Demək ki, artıq qalan hidrogen yox, azot imiş. Azotun MR 28'dir. Bu qarışığın M ortası 25,125 ola bilər. Çünki 25,125 bu ədədlər arasında olan bir ədəddir. Onda demək ki, bu qarışıqda azot artıq qalıb. Yaxşı, nə qədər azot artıq qalıb, bunu hesablamağa çalışaq. Böyle deyir ki, bunu belə hesablayaq. Diagonal üsulü ilə eləyək. Bu 8,25 eləyir. Bu da 2,75 eləyir. Bunlar ixtisar gedər də yəqin ki. Bəli, 1-in 3-ə nisbət. 1-in 3. Demək ki, son olaraq qazlardan amonyak alınıb 1 mol, azot artıq qalıb 3 mol artıq qalıb. Və bu reaksiya tam gedib, qazlardan da biri tam sərf olunan hidrogendir. 1 mol amonyak almaq üçün 2 almaq üçün 3 hidrogen, 1 azot sərf olmalıdır. 1 almaq üçün 1,5 mol hidrogen, 0,5 mol azot sərf olmalıdır. Demək ki, azotun başlanğıcı 3,5 olub, 3 artıq qalıb, baxın, 0,5 reaksiya girib. Hidrogenin başlanğıcı elə 1,5 olub. Başlanğıc qaz qarışığımız budur. Bu qaz qarışığının hidrogenə görə nisbi sıxlığını istəyirsə, bu qarışığın M ortasını tapmalıyım. M orta bərabərdir. 3,5 vursun 28. Üstə gəlsin 1,5 vursun 2. Bölünsün mollar cəmi 3,5 verir 5'e. (20,2) və DH2 də istədiyi üçün 20,2-ni bölürəm 2-yə 10,1. Cavab da C variantı olacaq. Yaxşı sual idi. Sonra deməli, sinki salıb bu məhlula. Məhlula 100 qram sink lövhə daxil etdən bir müddət sonra məhlulda yalnız bir duz olur. Yəni ki, sink sulfat olacaq. Yəni sink burada bir dənə yazım. Həm mis2 nitratı duzundan çıxarıb. Misi çıxarıb, həm də dəmiri. Əmsala verim. Deməli, dəmir olub 2 mol. Bu, yalnız bir düz olsa bunlar tam reaksiya girir. Bu N reaksiya girib, 2N reaksiya girib. Bu N alınıb, N alınıb, N alınıb, 2N, 2N, 2. Belə yazdıq. Məhlula daxil edən lövhənin kütləsi 96,2 qram olarsa. Duz olur. Daxil edilən lövhənin kütləsi 96,2 qram olarsa, reaksiya daxil olan sinkin kütləsini hesablayın. Gəlin belə deyək də. Artım azalmanı qoyaq bir qırağa. Baxın, əvvəl lövhə 100 qram idi, düzdür. Bundan 3N mol sink reaksiya girib. Yəni 65 vur 3N reaksiya girib. Lövhənin üzərinə də N mol mis və 2N mol da dəmir yığılıb. Üstə gəlsin, N mol mis 64 N'dir. 2N mol dəmir də 2N vursaq 56, 112 N'dir. Və gəlib lövhə olub 96,2 qram. Bunu hesablayacağıq. Deməli, 195 mənfi 19N bərabərdir. 100'ü aparsam sola eləyir mənfi 3,8. N də bərabər mənfilər getsə 0,2. Deyir, reaksiya daxil olan sinkin kütləsi. Reaksiya daxil olan sinkin kütləsi 65 vur 3N idi. 65 vurulsun 3 vurulsun 0,2. Bu deyir 39 qram. Cavab B variantı. Sonra glisin və alanindən alınmış polipeptid 15 peptid rabitə var. Həmişə yadda saxlayın. Peptid rabitədən bir artıq reaksiya girən amin turşulardır. Yəni 16 mol glisin və alanin reaksiya girib. Və alanin mol nisbəti 3x 5x-dırsa və cəmi də 16-dırsa,
Deməli 8x bərabərdir 16-dan. X bərabərdir 2-dir. Deməli 6 mol glisin 5 mol 6 yox 10 mol alanin reaksiya girib. Bax belə yazacağım, baxın. 6 mol glisinlə 10 mol alanin reaksiya girib. Alınıb polipeptid. Və reaksiya girən amin turşuların mol sayından 1 mol az və yaxud peptid rabitənin sayı qədər, yəni 15 molda su alınacaq. Alınan polipeptidin nisbi molekul kütləsini istəyir. 6 vur 75 üstə gəlsin. 10 vur 89. Bərabərdir x plus 15 vur 18. 450 plus 890 bərabərdir x plus 270. Cavab da burada 1070 Y variantı olacaq. Sonra bu suallar həqiqətən nisbətən yorucudur, çətindir. 1 mol 1 mol 4 plus y 9 mol karbon varsa demək y 5'dir. 12 üstə x. Burada da 20 dənə h var, fikir verin. 12'si buradasa 8 də burada. Deməli bu da 8. 8 üstə 5'də 13 eləyər. 23 gram etil spirtin tam ayrılan isti temperaturu. Demək etil spirtin yanma istiliyi 1364. Yəni 46 gram spirt yansa 1364 kilojoule istiliyi ayrılar. Bəs 23 gram yandırsaq nə qədər ayrılar? 1364 bölü 2'yə. 682 kilojoule istiliyimiz var. İndi bu qədər istiliyinə neçə mol suyu buxarlandıra bilərik? Suyun buxarlanması suyun maye haldan suyun qaz halına gəlməsidir. Gəlin görə burada nə qədər istilik lazımdır. Maye halda suyun əmələ gəlmə istiliyi 572-dən 2'yə bölsə 286. Qaz halında 484-ü 2'yə bölsə 242. 242-dən də 286 çıxsaq, bunlar arasında fərq deməli -44. Yəni suyun buxarlanması reaksiyasının istilik effekti -44'dür. Yəni bu nə deməkdir? Bu nə demək? 18 gram suyu buxarlandırma 44 kilojoule istiliyi lazımdır. Amma bizim var 682 kilojoule istiliyimiz. Bu neçə gram suyu buxarlandırar? Bu da 279 gram. 279 gram molla soruşurmuş. Bir də 18'e görə böləm. 15,5 B variantı. Baxın bu sual köhnə topludan götürülüb. Kumolun oksidləşməsindən alınır fenol və aseton. Bu sualın düzgün forması nədir? Oksidləşməsindən alınan üzvü maddələrdə karbon atomlarının kimyəvi rabitənin yaranmasında iştirak edən düzgün formasıdır bu. Amma köhnə topluda rabitə yaranma sözü deməmişdi. Deyirdi, hibrid elə iştirak edən deməmişdi. Hibridləşməmiş orbital deyirdi. O səhv. Səhv yox, düzgün cavab verməmişlər. Onu da hesablamaq olardı. Nəysə. Burada karbonlar fenolda 6 karbon 6'sı sp2'dir. 6 vur 3 biliyoruz. Burada karbonlar sp3'dür. 2 sp3 8. 1 karbon sp2'dir 3. 18 üstə 8 üstə 3. Bu da 29 hibrid orbital eləyir. Niyə yoxdur cavabda? Bəs özümətdən karbonatom kimi iştirik. Hibridləşməmiş deyirmiş. Mən hibridləşmişi tapdım. Heyf. Əziyyət çəkdik buna. Bəli. Karbon atomları hamısı sp2'dir. Hər sp2 karbonda 1 hibridləşməmiş orbital olur. 6 sp2 karbonda 6. Bu karbonlar sp3'dür. sp3 karbonlarda rabitə yaradan hibridləşməmiş orbital olmur. Bir tək bu sp2 karbonda 1 hibridləşməmiş rabitə yaradan qeyri-hibrid orbital var. Bu da cəm 7 eləyəcək. Sona qədər çətin suallar, vaxt alıcı suallar. Deməli 61 gram qarışıq X tuzun ərimə təməli. Bu 2023'ün 4-cü qrup situasiya sualıdır. Həll etməyə çalışacağıq. Görə düzgün şəkildə köçürüblər. 61 gram qarışıq X tuzun ərimə temperaturuna qədər qızdırıldı. Prosesin sonunda qarışığın kütləsi 18,6 gram azaldı və qabda yalnız X tuzu qaldı. X tuzu qaldı. X tuzunun kütləsindən ayrılan Y qazın həcmini hesablayın.
Demək, natrium hidrokarbonat parçalanır dəqiq. Bu zaman bu natrium karbonat su və karbondioksid əmələ gəlir. Fikir verin, burada alınan bir duz var və bu natrium karbonatdır. Bizə deyir ki, prosesin sonunda yalnız X tuzu qaldı. Deməli, X tuzu qalırsa, bu natrium karbonat %100 var. Deməli, X da natrium karbonat olmalıdır ki, bu şərt ödənsin. Sona yalnız X tuzu qaldı, şərti ödənsin. Bəli. İndi, qarşının kütləsi 18. Biz bilirik ki, natrium karbonat özü ərimə temperaturuna qədər qızdırıldıqda kütləsi azalmır, yəni parçalanmır. 18,6 qram azalma da burada alınan karbonat turşusudur. Bərk halda, bunlar bərk halda deyil, ona görə. 18,6 bu alınıbsa, bu neçə qram parçalanır? X qram. Bu 62'dir. 2 vur 84. Bu edir 50,4 qram. Deməli, 50,4 qram natrium hidrokarbonat varmış bu qarışığın tərkibində. Cəm də 61 qram olduğuna görə natrium X tuzu 10,6 qram imiş. X tuzun kütləsi 10,6 və ayrılan Y qazın həcmini hesablayaq da. 18,6 qram karbonat turşusu, yəni H2O alındı. 18,6 qramın içində X litr CO2 var. 62 qramın içində 22,4 litr var. Bu da altdan %72 litrə eləyəcək. Cavab C variantı. 40-cı sual. Deməli, HF, 2HF, H2 plus F. 2 litrli qabda bu 0,6 var. Bu 0,6 HF, 0,6 H2. Bəs flor nə qədərdir? Yəqin flor da 0,4 olardı. Bu nə qədər, H2 nə qədər alınıbsa, o da o qədər alınıb deyə bilərik. Amma qaba əlavə olma yoxdursa. Yəqin ki, qaba əlavə olma yoxdur. Və tarazlıqdadır. Bu tarazlıq aldı. Qabın həcmi də 2 litrdir. Deməli, qatılıqları olacaq. Bu 0,3, bu 0,2, bu 0,2. Və demişik ki, tarazlıq alıb, qatılıq varsa, taraz sabitini tapırıq. 0,2 vur 0,2 bölünsün 0,3. Bu da eləyir 0,4 bölünsün 3. Bu bölünmür, elə qalsın yerində. Sonra deyir, sabit temperatur qaba 1,4 mol H flor qazı əlavə olundu. 1,4 mol əlavə olunsa, bu reaksiya sağa yönələcək. Bu zaman tarazlıq pozulacaq. Bura artıq olacaq başlanğıc, sərf alınan yenidən tarazlıq yazır. Bundan 2x sərf olunur. Bu x alınır, bu da x alınır. H florun tarazlığı olar 2 minus 2x, 0,4 plus x, 0,4 plus x. Tarazlıq yaranda qabda neçə mol? Bir dəqiqə, burada bir kvadrat var idi. Əvvəl bu 0,3 idi. Bu 0,3'ün kvadratı var burada. Bir dəqiqə, bunu düzgün şəkildə yazın. Birinci K-da bir də yazıram bura. HF. Biz dedik ki, 0,6 moldursa bu 0,3'dür. Bu 0,4, 0,4, 0,2, 0,2'dir. K bərabər olacaq. 0,2 vurursun 0,2 bölünsün 0,3 vurursun 0,3. Yəni ixtisarlardan 4 böl 9'dur. Bunun taraz sabiti 4 böl 9'dur. Və temperatur sabit qaldığı üçün bu tarazlıq son tarazlığa da aid olacaq. Yəni 4 böl 9 bərabərdir. Sağda duranlar hasili 0,4 plus x vurulsun 0,4 plus x bölünsün 2 minus 2x'in kvadratı. Burada da biz görürük ki, hər tərəfdən kök ala bilərik. Birinci hissədən kök, ikinci hissədən kök alsa 2 böl 3 bərabərdir. 0,4 plus x bölünsün 2 minus 2x. Diqqətli şəkildə bunu eləyək. Bunu bura vurmalıyıq. 4 minus 4x bərabərdir. 3 0,4'ə vursaq 1,2 plus 3x. Deməli, bu tərəfə 7x bərabərdir. 2,8 x da bərabərdir 0,4. Nə istəyir bizdən? Qabda neçə mol H2 olar? H2 0,4 plus x idi. X da 0,4 tapdığımıza görə 0,8 mol olur. Cavab 0,8 C variantı.
Bəli, növbəti bir izahın sonuna gəldik. Həqiqətən də çətin suallar var idi, öyrədici suallar var idi. Ümid edirəm sizin üçün faydalı olacaq. Bu qədər. Sağ olun.